Salam dostlar, hoş gördük sizleri. Bugün sizlere eşyalı iki otaqlı kubçalı mənzil çək təqdim edəcəm. Bax, belə bir qonaq otağı var. Qonaq otağından başlamışıq çəkilişə. İnternet var. Qaz, su, işi, hər biri daimidir. Binada 5 mərtəbəli binadır. Evdən sadəcə olaraq çıxacaq əşyalar nədir? Televizor və paltaryon. Televizor və paltaryon çıxacaq. Bütün qalan bütün əşyaların hər biri evdə qalacaq, satılacaq. Yenə də paltaryon və televizorda qiymətlə danışaraq həll eləmək olar. Giriş kapısını gördünüz. Burada evin yataq otağı. Burada da görünən mebellər hər biri qalacaq evdə. Sənədi kubçadır. Qiymət 37.500 manatdır. Xırlandıda Avparka yaxın bir məsafədə yerləşir bina. 5 mərtəbəli binanın birinci mərtəbəsidir. Apartman tipli binalarda bildiyimiz kimi birinci mərtəbə yarı zirzəmidən başlayır. Bax, burada evin mətbəx hissəsidir. Demək, mənzil yarı zirzəmidir. Burada da evin mətbəx hissəsi. Bax, gördüyünüz kimi soyuducuda qalacaq evdə. Sadəcə evdən çıxan əşya paltaryon və televizor. Qalan bütün əşyalar evdə qalacaq. Burada evin eyvan hissəsi. 37.500 manatdır, sənədi kubçadır. Bina da prospektdə cəmi 70-100 metr məsafədə yerləşir. Dostlar, ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Siz öz mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında və yaxud da ki, icarəsində bizimlə əlaqə saxlayın. Biz sizlərə yaxından köməkliyi göstərək. Sağ olun, salamat qalın.